Hörmətli izləyicilər, hər vaxtınız xeyirli olsun. Xırdalan şəhər mərkəzində, Heydər Parkın qarşısında sizə yeni bir mənzil təqdim edəcəm. 70 kvadrat metrdir, qanuni 2 otaqlıdır və 3 otaqlıya düzəldilib. Belə bir koridor hissəmiz var. Giriş qapısı burada yerləşir. Burada hamam otağıdır, böyük yataq otağıdır, kiçik yataq otağıdır. Burada isə yerləşir zal. Mətbəxi də az sonra göstərəcəm. Belə bir zalımız var. Oturma otağı. Təmirdən sonra istifadə edilməyib. Xırdalan şəhərinin mərkəzində, Heydər Parkının qarşısında Abşeron City kompleksində yerləşir. Hündür mərtəbəli binadır. Yerləşir birinci mərtəbəsində. Hündür birinci mərtəbədir. Evin altı avtomobil qarajıdır. Eyvan sahəsinə çıxışı var. Dəmir barmaqlıqları da qoyulub. Burada mətbəxi də kifayət qədər yaxşı ölçüyə malikdir. Bu kompleksi tanıyanlar bilir. Geniş həyətyanı sahəsi daxilində bütün növ yaşayış obyektlərinin olması ilə fərqlənir. Burada kiçik yataq otağıdır. Bu kompleksdə yaşayanların nəqliyyat vasitəsindən istifadə etməyə ehtiyacı yoxdur. Çünki daxildə bütün növ infrastruktur mövcuddur. Park kompleksin daxilində də var. Hərçənd ki, Heydər Parkı cəmi Heydər Parkı ilə bu kompleksi Heydər Əliyev prospekti ayırır. Çox yaxşı yerləşməsi var. Burada isə yerləşir böyük yataq otağı. Hörmətli izləyicilər, çox yaxşı yerləşməyə malikdir. 112 min manata təklif edilir. Su, qaz və elektrik enerjisi var və fasiləsizdir. Binanın 2 ədəd sürətli və müasir lifti. Yeraltı və yerüstü avtomobil dayanacağı var. Uşaq əyləncə parkı var və qəza ehtiyatı üçün su anbarı var. Qiymət 112 mindir, sənəd müqavilədir, etibarlı şirkət də almağa tələsin. Daha geniş informasiya üçün əlaqə saxlayın. Sağ olun, hələlik.